Bu qeyd etdiyimiz ayət-i şərifədə şəhadətin qiyməti, dəyər barəsində Allah söz açır. Bir şəhidin dilindən, Həbibi Nəccar adlı şəhidin dilindən qeylət xulil cənnə deyir, elə ki, şəhidə göstəriş verilər cənnətə daxil ol, qalə ya leytə qovmi ya ləmun. Şəhid deyər ki, ey kaş, mənim qövmüm, mənim tayfam, mənim qohumlarım, məni tanıyanlar, bunların hamısını bu kəlmə ehtiva edir özündə. Ey kaş, məni tanıyanlar, mənim qohumlarım biləydilər bima qəfərə li Rəbbi. Mənim Rəbbim məni necə bağışladı, yəni məni necə bağışladığını kaş mənim qohumlarım, məni tanıyanlar biləydi. Və cəaləni minəl mükrəmin, məni necə o cirami insanlar, o möhtərəm insanlar kimi qiymətləndirdiyini kaş olar da biləydi. Bu, müasir dillə bunu biraz analiz, təhlil eləsək, indi sosioloqlar və yaxud da sosioloji baxımdan insan sosiallaşıb da, biz sosial dünyada yaşayırıq. Bəzən görürsən ki, səmimi etiraf eləyək, yol gedirsən, yolda oturub çay içəndə də çayı çəkib qoyursan statusuna. Ya hansı sosial şəbəkədə varsansa orada paylaşırsan. Məsələn, bir xoş bir mənzərə görürsən, bir dağ, nə bilim, sünkar təbiət mənzərəsi ilə qarşılaşanda, onu dərhal çəkib ya özündə saxlayırsan, olduğun yerdə internet sürətlidirsə, dərhal ya paylaşırsan, paylaşma sonda özvə özəl olan insanlarla onu bölüşürsən. Maşallah, nə gözəl, yerin məlum. Məsələn də, gələn dəfə mütləq sənlə getməliyəm, gələk bir yerdə gedək görək deməklə bitməz, tükənməz. Buna bənzər aşağı-yuxarı bəzi təəssüratlarımız olur. Yəni, necə insan o gözəl təbiətlə, hadisələrlə qarşılaşanda, onu çevrəsində və yaxud da ki, həmin anda bölüşüb paylaşı elə hündürlüklər, elə yerlər olur ki, orada telefon şəbəkəsi tutmur və yaxud da internet orada işləmir. Belə olan hallarda onu saxlayırsan, qaydandan sonra bölüşürsən, paylaşırsan. Deməli, bu onun göstəricisi də müasir dillə ki, qilət xulil cənnə, cənnətə daxil ol, keç behişdə deyildikdə şəhid deyər ki, qalə ya leytə qovmi ya ləmun, ey kaş, məni tanıyanlar, mənim barəmdə nigaran olanlar, qalanlar, biləydilər bima qəfərəli Rəbbi və cəaləni minəl mükrəmin. Rəbbim olan Allah məni necə bağışladı, məni necə kirami insanlar təki möhtərəm qəbul elədi, qarşıladı. Bu, uca Rəbbimiz tərəfindən şəhidin o məqamı və dəyərinin göstəricisidir.